kısmetimi silip de sayacağım. Aşk hikayesi.
için bu gönül ikimizin. Hiç üzülme ama sen gülümse daima. Ne güzeldi değil mi yaşadıklarımız, ne güzeldi. Artık ne sen ne de ben bulamayız o günleri. Bazen düşünüyorum da, bende de yanlış bir şeyler vardı galiba diyorum. İkimiz de kıymetini bilemedik bir şeyleri. Hatırlar mısın, akşam olur mumlarımızı yakardık. Sen kokunu sürerdin, o da sen kokardı. Olmadık şeylere güler, durup dururken ağlardık. Güzel havalarda sokaklara çıkardık. Bir de kar yağınca kar topu oynardık seninle. Sen iskambil kağıtlarından fal bakardın. İstediğin çıkmadığında kağıtları bir daha karardın. Çok kızardın sigara içtiğime ve içkime karışırdın. Uzun uzun zararlarını anlatırdın bana. Ara sıra rejim yapardın. Tartı bir doğru tartsa bir yanlış tartardı. Yani onunla da anlaşamazdın. Komşunun çocukları vardı. Bizim kızla oynarlardı. Çocuk bahçesine giderdiniz, ben televizyonda maça bakardım. Ara sıra arkadaşlar gelir sohbet ederdik. Şuradan buradan konuşurduk işte. Benim askerlik hatıralarım, senin doğum hikayelerin bitmezdi. İlk tanıştığımız günü hatırlar gülerdik. Sen bana üstümde ne vardı diye sorardın. Ben de her seferinde hatırlamazdım. Şimdi hatırlıyorum. Kırmızı bir kazak, siyah bir etek, siyah çoraplar, kırmızı pabuçların. Bir perşembe günü saat 2:04 geçiyordu. İkimiz de önümüze bakmamıştık, çarpıştık önce. Sen pardon dedin, sonra ben yere düşen kitaplarını topladım. Göz göze geldik ve başladık. Film gibi yani. Son mektubunu dün aldım, teşekkür ederim. Ben sana yazmıştım, grip salgını var demiştim. Bak yine gribe yakalanmıştım. Neyse, geçmiş olsun. Buralarda da hava soğuk ama hasta falan değilim. Bu gözlüklerle başım dertli. Hayat işte, yuvarlanıp gidiyoruz. Hepinizi çok özledim. Xeyirli uğurlu olsun dəyərli tamaşaçılarımız. Hər birinizi salamlayırıq. Hər birinizə gözəl səhər, gözəl sabahlar diləyirik. Əgər təbii ki, hal-hazırda ekran qarşısında əyləşib bizi izləyirsinizsə, Dünya TV-ni və bu sabah verilişini izləyirsinizsə, təbii ki, əhval-ruhiyyəniz yüksək olacaq. Bunu mən əminliklə söyləyirəm. Çünki hər zaman saat 9-da yığışırıq bax öz komandamızla bərabər bu gözəl isti studiyamıza və sizlər üçün çalışırıq dəyərli tamaşaçılarımız. Çalışırıq ki, gününüz gözəl keçsin və 2 saat ərzində verilişimizdən zövq alasınız. Təbii ki, bu gün də çox özəl və gözəl bir gündür. Bugün çox maraqlı bir gün olacaq. Niyə? Səbəbi nədir? Təbii ki, bunları irəliyən dəqiqələrdə mən sizə açıqlayacağım, amma biraz hər zaman olduğu kimi sizi intizarda saxlamaq istəyirəm.
Baxmayaraq ki, barda hava soyuqdur, amma inanın ki, bura çox istidir. Çünki bizim mehriban komandamız buradadır. Və mən elə başlar-başlamaz verilişimizə operatorlarımızı, rejissorlarımızı salamlayıram. Bugün hər birimiz bərabər çalışacaq ki, gözəl bir proqram sizə təqdim edək, hörmətli tamaşaçılarımız. Çünki bugün çox özəl bir gündür, xüsusilə də bizim üçün, bu sabahın komandası üçün. Siz isə yuxudan oyanmışsınız, hal-hazırda səhər yeməyinizi yersiniz, çay içirsiniz, qəhvənizi içə-içə bizi seyredirsiniz və təbii ki, seyretməyə də davam edin. Çünki nələr olacaq, kimlər olacaq bu sabahın qonağı, hər birini irəliyən dəqiqələrdə biləcəksiniz. Mən isə hər zaman olduğu kimi istəyirəm ki, bizim baş sponsorumuz olan Sərvi Mebel Parkından sizə məlumat verim, hörmətli tamaşaçılarımız. Bilirsiniz ki, bu sabah verilişini məsələ Sərvi Mebel Parkının baş sponsorluğu ilə izləyirsiniz. Sərvin Mebel Parkında hər zövqə uyğun olan mebelləri əldə edə bilərsiniz. Yataq, qonaq, yumuşaq dəstləri, künc divanlar, klassik üslubda divanlar. Necə ki, bu sabahın bu gözəl studiyasını gözəl klassik divanla bəzəyiblər. Təşəkkürümüzü bildiririk burada başda Məhrəm bəyə və bütün işçi heyətini salamlarımızı çatdırırıq. Hörmətli tamaşaçılarımız, Sərvin Mebel Parkında istənilən zövqə uyğun mebellər var və məsələ sizləri düşünərək də xüsusilə yeni ailə quran cütlüklərə gözəl bir kampaniyalar keçirilir. Cehiz alan gənclərimizə Sərvin Mebel Parkı tərəfindən gözəl bir televizor hədiyyə olunacaq. Odur ki, tələsin, siz də bu şansı əldən qaçırmayın. Və hər ayın son 3 günündə bütün mebellər fabrik qiymətinə yəni satılacaq. İstədiyiniz mebeli, istədiyiniz əşyanı yəni fabrik qiymətinə əldə edə bilərsiniz. Dəyərli tamaşaçılarımız. Yox, əgər nağd alışa imkanınız yoxdursa, bunu da dərd etmək lazım deyil. Yalnız şəxsiyyət vəsiqənizi götürüb yollanacaqsınız Sərvi Mebel Parkına. İstədiyiniz mebeli seçəcəksiniz. Çatdırılma, quraşdırılma pulsuzdur. Kredit şərtləri isə çox asandır. Heç yerə getmədən zaminsiz, arayışsız, ilkin ödəniş istəsəz edəcəksiniz, istəməsəz etməyəcəksiniz. Elə yerindəcə mağaza daxili kredit hər biri həll olunacaq məsələ mağazada. Təşəkkürlərimizi bildirir Sərvin Mebel Parkına və istəyirəm ki, bu gözəl məkanın ünvanını sizə xatırladım. Ünvan Sumqayıt şəhəri 6-cı mikrorayon Bankov Bakunun yaxınlığında yerləşir bu gözəl Sərvin Mebel Parkı. Əlaqə nömrələri 050 055 662 8010, 070 662 8010 və 018 656 2303-dür. Əgər getməyə zamanınız yoxdursa, onda elə Instagram və Facebook səhifəsinə daxil olub, istədiyiniz mebeli seçib zəng edərək sifariş edə bilərsiniz. Və Instagram səhifəsi Sərvin Mebel Altdan Xərf Parkı yazaraq daxil olursunuz. Facebookda isə Sərvin Mebel Parkı yazaraq istədiyiniz mebeli seçə bilərsiniz. Təşəkkürlərimizi bildirir Sərvin Mebel Parkına və növbəti sponsorumuz olan Meis Məişət Mebel Evindən sizə bəhs etmək istəyirəm. Hörmətli tamaşaçılarımız, Meisdə də hər zövqə uyğun mebellər var. Klasik üslubda, avantqard üslubda və təbii ki, elə Meisdə də biri-birindən dəyərli kampaniyalar keçirilir. Mən istərdim ki, ilk olaraq məsələ kampaniyalardan sizə məlumat verim. Meis Məişət Mebel Evində hörmətli tamaşaçılarımız, cehiz alan gənclərimizə Samsung Patarion hədiyyə olaraq sizə hədiyyə veriləcək və digər hədiyyə isə istənilən əşyanı alan bizim müştərilərə 50-100 manatlıq dəyərində alış-veriş kuponu hədiyyə olacaq. Hansı ki, 24 saat çalışan mağazamızdan gedib siz o alış-verişinizi edə bilərsiniz. Yəni, bundan gözəl kampaniya mənə elə gəlir ki, digər mebel evlərində yoxdur. O da ona görə də elə məsələn, biz sizi düşünərək bu kampaniyaları gərçəkləşdirir sizin üçün. Kredit şərtləri də çox asandır. Heç yerə getmədən mağaza daxili kreditlər həll olunacaq. Zaminsiz, zararsız, ilkin ödənişsiz, faizsiz kreditlər məhz Meisdədir. Və xüsusilə də gənclərimizin biraz toy ərəfəsində zamanı olmur. Ora qaç, bura qaç təbii ki, vaxt baxımından. Amma Meisdə məişət avadanlıqları da var. Tostoran, patavyan, soyuducu. Bunların hər birini də məsələ Meisdən əldə edə bilərsiniz. Təşəkkürlərimiz bildiririk Meisə və mən istərdim ki, ünvanı xatırladım. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Həcibəyev küçəsi Səmaş adlıq evinin yanı. Əlaqə nömrələri 018-657-4040, 055-684-34, 04-dür ekranda da görürsünüz. Əlaqə nömrələrini və ünvanlarını mütləq verilişdən sonra əlaqə saxlayın. Siz də seçiminizi məsələ buradan edin. Təşəkkürümü bildirmək istəyirəm hər iki sponsorumuza. Və hələ indi yenidən yuxudan oyanan tamaşaçılarımız varsa, hər birinizin sabah xeyirli, uğurlu olsun, hörmətli tamaşaçılarımız. Hər birinizə gözəl gün arzulayıram.
təbii ki, səhəri necə başlayırıqsa gün boyunca da elə davam edirik. Biz bugün səhərimizə çox gözəl başlamışıq, çünki sizlərlə bərabərik. Yaxınlıqda olmasanız da, amma ekran qarşısında əyləşmişsiniz və mən o istilik sizdən duyuram, hiss edirəm. Dəyərli tamaşaçılarımız, söz verdiyim kimi bugün xüsusi bir gündür, bugün özəl bir gündür. Bugün dəyərli qonaqlarımızla bərabər çox gözəl bir günü qeyd edəcəyik və bugünün səbəbkarı var, hansı ki, məsələ o insana görə, o insana olan diqqətə, hörmətə görə biz bu studiyaya yığışmışıq və qonaqlarımı da dəvət etməyə səbirsizlənirəm. Bugün hansısa bir mövzu ətrafında danışmayacaq, çünki bugün məhz o insana həsr eləmişik və o insana bütün qonaqlarımız bugünü həsr edir. Mən siz istəyərdim ki, tamaşaçılarımızı biraz intizarda saxlayım. Səbəbkarı dəvət edəcəm, amma az sonra. İstəyərdim ki, elə ilk olaraq qonaqlarımı dəvət edim. Gözəl bir xanımı dəvət etmək istəyirəm. Dəfələrlə verilişimizdə qonaq olub, onu hər kəs sevir və mən istəyərdim ki, elə məhz o xanımı dəvət edim. Sonra o xanımla bərabər səbəbkarı, bugünün səbəbkarını dəvət edəcəm. Pozitiv xanımdır, həyat eşqi həmişə çağlayır, sevgi şairəsidir. Dəyərli ziyalı, prezident təqaüdçüsü Sarıgül Yağmuru dəvət etmək istəyirəm. Buyursun bura, o gözəl, o dəyərli şeirləri ilə bərabər və mən istəyərdim ki, Sarıgül xanım bura təşrif buyurandan sonra bugünün səbəbkarını da dəvət edim. Buyursun Sarıgül xanım, xoş gəlib bizim sabahımıza. Salamlayıram sizi, xoş gəlmişsiniz. Təbrik edirəm. Təşəkkür edirəm. Təbrik elə səbəbkarımızı edəcəyik. Gözümüz aydın olsun. Adını hələ açıqlamıram. Mən istəyərdim ki, sizlə bərabər dəvət edim. Çünki bilirəm ki, siz onu nə qədər çox sevirsiniz. O mənim mənəvi oğlumdur. Və hər zaman elə söylədiyiniz kimi, yəni oğlunuz olduğu üçün mən istəyərdim ki, bərabər dəvət edək. Bizim döyünən ürəyimiz bu sabahın hər zaman bizimlə bərabər olan, hər zaman əziyyəti böyük olan və qonaqlarımızın ona həqiqətən də hörməti bir başqadır. Çünki hər zaman bu sabah verilişində o insanın adı gələndə, o insan özünü görəndə, mən ona qarşı olan o hörməti görəndə həqiqətən də fərəhlənirəm. Çünki bu sabahda da əziyyəti böyükdür, biz bunu itirə bilmərik. Çox dəyərli bir insandır, çox istedadlı bir insandır. Əlbəttə, maşallah, sözlər də aşır, daşır bu insanda. Mən istəyərdim ki, çox danışmayım. Özün də buyursun bura, bizimlə bərabər onunla söhbət edək və dəyərli jurnalistimizi istəyirəm dəvət edin. Alim Nəbioğlu buyursun bura və bugünkü günü biz məhz ona həsr edirik, çünki bugün onun doğum günüdür və nə gözəl ki, məsələ bu sabahda hər birimiz bərabər, dəyərli qonaqlarımızla bərabər qeyd edəcəyik. Alim buyur, zəhmət olmasa studiyamıza və tamaşaçılarımıza salamlar, nələr olacaq bu sabahda, mütləq izləyin, qaçır. Məndən uzaq gəzən gözə, yaman könlümə düşmüzə, ürəyimi üzən gözə, yaman könlümə düşmüzə, ürəyimi üzən gözə, yaman könlümə düşmüzə, ürəyimi üzən gözə, yaman könlümə düşmüzə, dağlar qar istəyən kimi, Musiqi nətiz bitdi, Ali. Biz elə rəqs etmək istəyirdik. Tamaşaçılarımızı salamlayıram. Qonaqlarımızı salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Bugün mənim çox gözəl qonaqlarım var. Yəni, mənim ailə üzvlərimin, mənim dostlarımın dəyər verdiyi qonaqlardır. Hər birinə sonsuz hörmətim var. Sarıgül xanım mənim mənəvi anamdır, mənim əzizimdir, dəyərli dostumdur. Fəxr eləyirəm ki, bugün mənimlə... Bərabərdir, Sarıgül xanım, sizi çox sevirəm. Buyurun, əyləşək. Biz də səni çox sevirik. Əzim, istəyirəm bir dənə etirafı başdan eləyim də. Tamaşaçılar da görsün. Adətən ad günündə bir parmağıma baxın. Leyla, bir dənə mənə açıq etiraf eləyirəm ki, mən səni sevirəm. Ay, maşallah. Elə bu canlı efirdə etiraf. Təşəkkür edirəm. Üzümü göstərin zəhmət olmasa, verilişdən sonra mənə uğrayacaqlar Ali. Təşəkkürümü bildirirəm, çox sağ ol. Sər-sər bu etirafı aldımsa, mən gün boyunca enerjim
bitmeyecek. Ve ben istedim ki... Ben istedim ki... Buyur. Bugün. Ve istedim ki növbəti qonaqlarımızı bir dəvət edelim. Kings Mill Barber Shop. Kişi salonunun stilistini dəvət etmək istəyirik. Mənim dostumdur, mənim əzizimdir. Hər zaman salamlarımıza çatdırıb, nəhayət ki, canlı-canlı gördük. Və deyərdim ki, nömrə bir stilistdir. Həqiqətən bizim idmançıların, bizim dostlarımızın, doğmalarımızın, əzizlərimizin əzizi olan Rəcəb Məhərrəmli. Buyursun, xoş gəlib. Nəhayət ki, görmək qismət oldu. Çünki hər zaman verilişlərdə bizə zəng edir. Salamlarımızı biz də çatdırıq. Yəqin ki, eşidir də salamlarımızı. Və bugün məsələ canlı-canlı bu sabahda qonağımız oldu. Xoş gəlmişsən. Leyla, onu deyim ki, mən bugün... Bilirsiniz ki, bugün birinci gün anons gedəndən sonra mənim çox dostlarım, sənət dostlarım, müğənnilərim zəng eləyirlər ki, niyə məni çağırmasın? Televiziyanın bir qanunu var. Yəni, qonaqlar televiziyanın rəhbərliyi tərəfindən təsdiq olunur və bugün təsdiq olunmuş qonaqlar buradadır. Və bu dəfə mən çalışdım ki, müğənnilərimiz də cavan müğənnilər olsun. Tamaşaçıya zövq görək. Təbii ki, burada mən həm də operatorlarımızın istəyini nəzərə almışam. Gözəl müğənnilərimiz dəvət eləmişəm. Onlarsız bir günümüz olmaz. Və MMA döyüş növü üzrə Dünya və Avropa şempionu mənim yaxın dostum, şəxsiyyətinə, sənətinə böyük hürmət bəslədiyim Orxan Muradlı. Muradlı, bugün studiyamızdadır. Salamlayıram. Orxan artıq öyrəşib bu studiyamıza. Dəvət elədim, mən çəkilirəm hər zaman. Gəlişindən hissedir. Mənim idmançılardan qorxum yoxdur. Qorxum yoxdur. Onların nakaat eləmək məndə problem deyil və mənim çox sevdiyim... Sən bilirsən də, zəif nöqtələrini bilirsən. Deyilə və mənim ilk dəfə əlindən tutub Dünya TV-nin efirinə gətirdim və birinci verilişindən reytikləri dağıdan, reytikləri partladan gözəl bir xanımdır. Mənim dostumdur, mənim can dostumdur. Elnurə xanım, Mehdiyeva ifasıyla buyursun istərdim və ifasıyla həm təbrik etsin. Sənə hər şey olar. Sənə atsam, dərtlərimi sənə danırsam, neylərsən mənə görə, neylərsən? Ürəyimi sənə atsam, dərtlərimi sənə danırsam, neylərsən mənə görə, neylərsən? Yaramam əlhəm istəsən, səndən imdat diləsən, neylərsən mənə görə, sevirəm desəm, neylərsən mənə
Teşekkür ederim güzel ifanıza göre. Hoş gelmişsiniz. Buyurun salamlayın tamaşaçılarımızı. Ben de tamaşaçılarımızı salamlayıram. Alim Məlim, sizi ürəkdən təbrik edirəm. İnşallah arzularınıza bundan da böyük arzularınıza çatasınız. Həmişə bizim yanımızda olasınız. Amin inşallah. Sizə də verilişinizdə daima belə uğurlar. Teşekkür ederim. Gözəl qonaqlar. Çox sağ olun. Yəni daimini arzu edirəm. Bundan gözəl qonaqlar ola bilər sizcə? Amma gözəllikdən alıram. Yaş ötsə də ruhu cavan qalıram. Bax, yaş ötür deməyin qocalıram. Bənzəyirəm Gülüstə bülbülə, mən gözəllikdən doymamışam hələ. Bugün Sarıgül xanımın yəni fikirlərinlə mənim fikirlərim ortaq gəldi və Sarıgül xanımın da ailəsi və mənim doğulduğum Görənboyun Qızılhacılı qəsəbəsinin sakinlərini də burada salamlayıram. Və bugün mənim ailə üzvlərimin istəyinlə mən bu qonaqları və Elnurəni dəvət eləmişəm. İrəliyən dəqiqələrdə də iki dənə gözəl xanım müğənnilərimiz qonağımız olacaq. Bir-birindən gözəl. Təbii ki, bir-birindən gözəl xanım qonaqlarımız olacaq və izləməkdə davam edin bu sabaha. Bugün çox maraqlı və dəyərli bir gündür. Çünki bugünkü bu sabahımızı məsələ alimə həsr eləmişik. Amma hal-hazırda isə reklamlarımızın zamanıdır. Mən istərdim ki, elə baş sponsorumuz olan Sərbi Mebil Parkından sizə bəhs edim, dəyərli tamaşaçılarımız. Bilirsiniz ki, bu sabah verilişini məsələ Sərbi Mebil Parkının baş sponsorluğu ilə izləyirsiniz və bu gözəl elə klasik mebildə də, klasik divanda da bizim qonaqlarımız rahat şəkildə əyləşiblər. Buna görə də Sərbi Mebil Parkına dərin təşəkkürümüzü bildiririk. Necədir divanımız? Ürəyinizcədir? Superdir. Mən ümumiyyətcə Məhərə müəllimin sövqünü həmişə dəstəkləmişəm. Buradan da salamlarımı göndərim. Yəni nömrə bir mebel salonlarından biridir. Özüm dolmuşam və həmişə də bizim gözəl günlərimizdə bu gözəl dəstəri. Çünki onlar nəzərə alır ki, idmançılar gələndə ümumiyyətcə onlar biraz belə xoş duyurdu. Ona görə nəzərə aldı. Xanımlarımız gözəlliyi xoşlayırlar və ona görə də bütün özəlliklər, məsələ, bax, bu divan kresloda var. Təşəkkürümüzü bildirik Sərbi Mebil Parkına və hörmətli tamaşaçılarımız. Əgər nağd alış imkanınız yoxdursa, bunu dərd etməyin, çünki kredit şərtləri çox asandır. Heç bir yerə getmədən zaminsiz, arayışsız, ilkin ödənişsiz, faizsiz kreditlər məsələ Sərbi Mebil Parkındadır. Hörmətli tamaşaçılarımız, siz də bu sabahdan dərhal sonra yollanın Sərbi Mebil Parkına və seçiminizi edin. Gözəl kampaniyalardan siz də yararlanın. Yeni ailə quran cütlüklərə hörmətli tamaşaçılarımız gözəl bir böyük bir televizor hədiyə olunacaq və hər ayın son 3 günündə bütün mebillər sizə fabrik qiymətinə satılacaq. O yüzden siz də gedin, tələsin və bu təbii ki şərtlərdən, bu kampaniyalardan yararlanın. Və bu gözəl məkan yerləşir Sumqayıt şəhəri 6-cı mikrorayon Bankov Bakunun yanında. Əlaqə nömrələri 050 055 662 8010, 076 162 8010 və 018 656 2303-dür. Təşəkkürümüzü bildiririk Sərbi Mebil Parkına və mən İstəyərdim ki, növbəti sponsorumuz olan Meis Məişət Mebil Evindən sizə bəhs edim. Dəyərli tamaşaçılarımız Meisdə həm də məişət avadanlıqları var. Paltar yuyan, soyuducu, qaz, yəni nə istəyirsiniz, toz soran, hər birini Meisdən əldə edə bilərsiniz və bununla da yanaşı, təbii ki, yataq, qonaq, yumşaq dəstləri klasik avantqard üslubda, məsələn, Meisdən əldə edə bilərsiniz. Meisdə də çox gözəl kampaniyalar var. Yeni ailə quran cütlüklərə Samsung paltar yuyan hədiyə olunacaq və alış-veriş edən şəxslərə isə, müştərilərə isə 50-100 manatlıq dəyərində alış-veriş kuponu hədiyə olunacaq, hansı ki, 24 saat ərzində siz həmin kupondan yararlana bilərsiniz.
hörmətli tamaşaçılarımız. Təbii ki, bunlar hər biri məsələ sizlər üçündür. Bu sabahı izləyən tamaşaçılarımız üçündür. Sizlər üçün çox gözəl şərtlər var. Təbii ki, kredit şərtləri də elə mağaza daxilidir. Arayışsız, zaminsiz heç bir banka getmədən elə yerindəcə kredit şərti də həll olunur. Təbii ki, hər həftə bizim qonağımız da olur, sponsorlarımızın rəhbəri olur. Təbii ki, daha geniş, ətraflı məlumat verir sizlərə. Amma biz də söylüyürük, söyləməklə kifayətlənməyin. Siz də gedin, o gözəlliyi öz gözünüzlə görün, hörmətli bizim tamaşaçılarımız. Ünvanı xatırlatmaq istəyirəm, Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyev küçəsi Səma Şadlıq evinin yanı. Əlaqə nömrələri 018-657-40-40-055-684-34-04-dür. Hər iki sponsorumuza təşəkkürümüzü bildiririk. Hal-hazırda reklamları izləyəcək, reklamlardan dərhal sonra isə bərabərliyimiz davam edəcək. İfa mı olsun? Elnara xanımdan gözəl bir ifa ilə qaydacaq. Odur ki, reklamları izləyin və dərhal sonra gözəl bir musiqi dinləyəcəksiniz. Yeni ailə quranlar və evinin interiorunu dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avangard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumuşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə, rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizi sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına iş tutun. Sumqayıta yenicə fəaliyyətə başlayan Meis Məişət və Mebel mağazası sizə arzuladığınız mebel və məişət avadanlıqlarını çox münasib qiymətə təklif edir. Evinizə lazım olan bütün məişət avadanlıqları da Meis Məişət və Mebel mağazasındadır. Siz burada qonaq, yataq dəstləri, yumuşaq mebelləri istər nəqd, istərsə də kredit yolu ilə əldə edə bilərsiniz. Yolunuzu Meisdən salın. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyev küçəsi. Səma Şadlıq evinin yanı.
edirik. Mən səninəm, səninəm söylədiniz. Kimə söylədiniz bu sözləri? Sözləri Sahil Əliyevə aiddir. Musiqisi Arif Səlimovundur. Çox təşəkkür edirəm. Həqiqətən də çox gözəl bir mahnı alınıb. Buradan Arifin dəstəxəsi varsa təbii ki, elə də olmalı. Arifi də salamlayırıq, efir vasitəsilə bizi izləyirsə. Çox dəyərli bir insandır, çox hörmət etdiyimiz bir insandır. Çox istedadlı bir insandır. Mənə də bir mahnı söz verib, amma hələ ki yoldadır, gəlib çıxmır. İnşallah bunlar növbəti musiqim də Arif Səlimovun bəstəsini. Nə gözəl, inşallah dinləyəcəyik. Və Alim, təbriklərimiz var. Çünki vaxtımız baxımından qonaqlarımız maşallah çox olduğu üçün canlı yayıma qoşa bilmədik. Amma bizim rejissorlarımıza qeydlərini yəni ediblər. Səni təbrik edirlər. ASTV-nin diktoru və uzun illər Rusiya vilayətlərində yaşayan Könül Həbib qızı sizi təbrik edir. Biz salamlamaq istəyirik efir vasitəsilə. Könül həqiqətən istedadlı aparışıdır. Məncə öpürəm, bağırıma basıram. Və müğənni Vüqar Xəlilov təbrik edir. Bizim sevilən aparıcımız Rövşanə səni təbrik edir. Təbriklərimiz çoxdur. Hər birini edəcəm, təbii ki, vaxt baxımından. Amma mənim suallarım da var, hansını ki, səsləndirmək istəyirəm. Hər bir qonağıma da sualım olacaq. Amma bugün, Alim, sənə bəxş eləmişim bugün. Sənə həsr eləmişim və sualım elə məhz sənədir. Suallar hazırlamışam, yatmamışam gecəni. Və Alim, sənə belə bir sualım olacaq. Səncə sevmək asandır, yoxsa itirmək? Ümumiyyətlə, gedənin arxasınca baxmaq lazımdır mı? Qətiyyən. Məni sevməyənə mən niyə sevməliyəm? Mən ümumiyyətlə, mən itirmirəm, məni itirirlər. Sevgidə ağlamışsan, ağlaşmışsan. Yola, mən sevgi yolunda göz yaşı axıtmamışam. Ümumiyyətlə, əgər o insanın... Baxıram da, sevgisində nələrsə görürəmsə, deyirəm, o yol, o da sən. Amma mən sevəndə dəlilər kimi sevirəm, çox qıskanacam deyən, mən çalışıram ki, sevməyim. Yəni, sevgi kitabımı çoxdan bağlanmışam. Yəni, o mənim, o yaşım, o dövrümdə deyil. Aparcım prodüsoru da belə olar. Amma Alim, dedin, yəni, heç vaxt gözyaşı tökməmişəm. Yəni, elə bir insan varmı ki, sevgidə gözyaşı tökməsin? Var yəni elə bir insan? Yəni, mən sevgidə gözyaşı, mənim üçün gözyaşı tökənlər olub, amma mən gözyaşı tökməmişəm. Sizdə necədir? Mən ümumiyyətlə, qonaqlarımızın da fikri oldu. Əslində, bu sualı mən sırf sənə yönətmişdim, amma cavabın maraqlı olduğu üçün istəyərdim ki, sizdən də cavabı. Elnur xanım, elə bir xanım kimi sizdən başlayaq. Sevgidə, yəni, inanırsınız ki, gözyaşı tökməyən insan olsun? Bir yerdə baxanda, yəni, yaralı bir yerimə toxundunuz, yox. Yəni, əslində... Amma tam sən mi cavab verək, xayiş edirəm. Bəli, sevirsən, bağlanırsan, bunlar normal bir şeylərdir, amma əks tərəfi görürsən ki, yox, ona bu qədərdir. Layiq bir insandır. Sənin kimi, yox, isti deyil, soyuqdur. Yəni, istərsəməz insanda da o sevgi itir, yəni, nə göz yaşı olur, nə bir şey. Gedənin arxasınca baxmısan? Yox. Baxmamışsan, yəni gedirsə getsin də, mənim kimi qızı itirib. Gedənə yaxşı yol. Gedənə yaxşı yol. Olur, valla. Gedənin yerinə daha da yaxşı adamdır. Ümumiyyətlə, həqiqətən də illər keçdikcə düşünürəm ki, doğrudan da bu deyim düzdür. Yəni, ümumiyyətlə, elə bir insan yoxdur, əvəz olunmayan bir insan yoxdur. Yəni, əgər gedən varsa, təbii ki, ondan da yaxşısı gəlir. Bir zaman keçəndən sonra mənə gərkələ gedən itirdiyini itirir. Yəni, o gedəndə olur elə, nə itirdisə o itirir. Orxan, səndə necə? Bəlkə qalanı itirir. Yox, qalan itirməz. Məncə, qismət onsuz da nədirsə, əlbəttə ki, hər bir insan onu yaşayır da, o qismətində. Necədir, sən ona qəbullanmaq lazımdır. Alim bəy dediyi kimi, yəni, heç bir şeyin peşmançını çəkmək olmaz. Yox, insanın ağlı onu deyir. Təbii ki, gedirsə getdi, amma ürəyi, axı, başqa şey deyir. Yəni, göz yaşı tökmüsənmisən? Yox, əlbəttə ki, yox. Bugün ölməsi tamaşaçılarımız. Qələbələrdə tökürük ancaq biz göz yaşı. Bu, bizim Sarıgül müəllimə birinci onu şeirlə desin. Sonra fikrini izah eləsin. Fikrini izah eləsin. Buyurun. Nədir bu göynək? Könlümdə həzin bir sevgi ağlayır. Dayanıb yol üstə boynum bükərək, könlümdə həzin bir sevgi ağlayır. Damır asta-asta qəm ürəyimə. Yağmurlar çiləyir nəm ürəyimə. Sevgisi yazılıb kəm ürəyimə. Könlümdə həzin bir sevgi ağlayır. Gülüşü üzündən gen düşən könlüm, həsrətdən telinə dən düşən könlüm. İndi ağlar qalıb mənim şən könlüm.
könlümdə həzin bir sevgi ağlayır. Deyə də bilmirəm sirri heç kimə. Elə gizlicə də vur sarı simə. Bəlkə də bir doğru sevgi heç kimə. Könlümdə həzin bir sevgi ağlayır. Bir sevgi yağışı istəyir könlüm. Elə yağa-yağa islada məni. Elə islada ki, ağrıyan qəlbim, sızlayan sümüyüm sevgi yağışı ilə səngiyə bilə. O sevgi yağışı, sevda yağışı yuya, təmizləyə, sisi, dumanı. İllərin həsrəti təmizə çıxa, arzu istəklərim lap üzə çıxa. Bir sevgi yağışı istəyir könlüm. Qaçıb gizlənmərəm ağac altında. Bu illər sevgi illəri deyil, hamınıza təəccüblü gəlir, ancaq sevgi geniş məfhumdur. İlahi sevgi, qurban olduğum övlada sevgi, Allahımıza sevgi, bunlar geniş məfhumdur. Sevgi yaxşı deyəndə mən o mənada deyirəm. Amma sevgi belə şeydir ki, siz deyən kimi, yəni siz gəncsiz. Amma sadəcə olaraq təbii sevgi heç vaxt unudulmur. Mənim qısqançlıq şeyrimi Alim müəllim bil bəyəndi. Biz sizin sevginizə şahid olmuşuq. Nəinki biz, bütün biz izləyənlər, bütün dünya sizin sevginizə şahid olub. Biz amma canlı-canlı bunu şahid olmuşuq. Allah sizi qorusun. Mən istəyirəm ki, bizim bir Rəcəbə söz verməsindən qabaq, Rəcəbin gözəl bir sujet çarx hazırlamışıq. Rejissor Emil Hüseynovdan xahiş edir. Yəni 2018-ci ilin saç düzümləri. Görək. Çünki mövzumuzu Rəcəblə o barədə davam etdirəcəyik. Həmin o, əgər hazırdırsa Emil Hüseynov dəyərli rejissorumuzdan xahiş eləyək. Ardınca növbəti xanım müğənnimizi dəvət eləyək. Əlbəttə, Nazlı xanımımızı dəvət edəcəyik. Hörmətli rejissorlarımız, sujetimiz hazırdır mı? Hazırdırsa mən istərdim ki, sujeti izləyək. Hörmətli tamaşaçılarımız, siz də ekran qarşısına yaxın əyləşin, izləyin. Sujetimizi izlədik, hörmətli tamaşaçılarımız. Az sonra bir daha izləyəcəyik və mən istəyərdim ki, elə Rəcəbə biraz eşidək, danışsın. Sonra isə gözəl Nazlı xanımızı dəvət edəcəyik. Efir vasitəsilə bütün Azərbaycan xalqını salamlayıram və Ali müəllimi təbrik edirəm. Biz bugün Ali müəllimə görə yığışmışıq bura. Ali müəllimə təşəkkür edirəm. Bugün dəvət elədiyinə görə bizi bura. Sujeti izlədiniz və King Simon Bərbər Şop heyəti adından da Azərbaycan xalqını salamlayıram və bizi izləyib bir vasitəsilə onların hamısına salamı göndərirəm. Rəvana, Vahaba, Babaya hamısına. Heç bu qədər. Salamlarım bitdisə, mən istəyirəm ki, növbəti müğənnimizi dəvət edim, Alim. O da səni bugün təbrikə gəlib. Təbii ki, o bugün burada olmasa olmaz, çünki səni çox istəyir, çox sevir səni. Hamımızın sevimlisi, şarımlı, nazlı, həm aktrisamızdır, həm sevilən müğənnimizdir. Məsumə Əliyevə buyursun, xoş gəlib bu sabahın studiyasına səfa gətirib. Öz musiqisi ilə təbrik etsin alimi. Xoş gəlib, səfa gətirib, sər-sər əfa.
sabahınız xeyirli olsun. Xeyirli uğurlu olsun. Gününüz uğurlu, xeyirli olsun, ruzulu olsun. Alim mənim dostumdur, canımdır, sirdaşımdır. Nə deyərdim, alimi birinci, bugün həm tük alimin ad günüdür, həm də Franklerin ad günüdür. Görün, görün. Təkşi, alim, sənə can sağlığı diləyirəm, uzun ömür diləyirəm. Ürəyində nə arzularım varsa, hamısı həyata keçsin. Dostu da nəsi olmayasam. Amin, inşallah. Buyurun, əyləşin bizim gözəl Sərbin Mebil Parkının divanına və alim də təbii ki, əyləşdi. Bugün alimin doğum günüdür. Bugünkü bu sabah verilişimizi, bu dəyərli qonaqlarımızla bərabər məsələ alimə həsr eləmiş, hörmətli tamaşaçılarımız. Və inanıram ki, elə verilişimiz də ürəyiniz cədir. Belə gözəl musiqidən sonra düşünürəm ki, əhval ürəyimiz daha da yüksək oldu. Bütün o yuxulu olan tamaşaçılarımız, hava soyuqdur, biraz görsən ki, insan yatmaq istəyir. Biz tərəfdə yağış yağırdı. Mən oradan çıxanda, inanın, şötkalar, maşın şötkaları çatdırmurdu. Nə tərli insan yağır, dedim, bəh-bəh-bə, ruzu yağır başından. Görsən, bura istidir, bayırdan xəbərimiz yoxdur. Bura doğma kanaldır, bura doğrudan da isti kanaldır. Eşq olsun, buranın rəhbərliyini buradan salamlayıram. Dostluğundan nəsi olmasına, başda Ramiz müəllim olmaqla, bizim gözəl operatorlarımız, Aybəniz xanım, Elnarə xanım, hamını buradan öpürəm, qucaqlayıram, bağırıma basıram. Ramiz dayını, pürtə eləşən dostlarımızı, hamısını, səs rejiyonlarımızı, hamısını salamlayıram. Təşəkkürümüzü bildiririk. Və elə qonaqlarımız buradadır. Mən istərdim ki, hər birinə salamı səsləndirim alim. Və burada eləşən hər bir bizim dəyərli qonağımız ikili peşəyə sahibdirlər. Mənə çox maraqlıdır. İki peşənin arasında qalsaydınız, hansını seçərdiniz? Hansı sizə daha yaxın olardı? Məsələ məqdəyim də, bizim Rəcəb həm stilisti, həm Fəvqəladə Hallar Nazirliyinin əməkdaşıdır. Eyni zamanda qaydasız döyüş üzrə dünya və Avropa çempionudur. Ay, maşallah. Alqışa dəyək. Məsumə xanım uzun illər jurnalist kimi fəaliyyət göstərib, həm aktrisadır, həm müğənnidir. Sarıgül müəllimə 25 il Naftalan Təhsil Şöbəsinin müdürü olub, müəllimə, ziyalı və şairə. Yəni, Orxan həm gözəl idmançıdır, eyni zamanda gözəl şeirləri var, amma şeirlərini gizli saxlayır, deyir, bir ildən sonra ifa eləyəcək. Elnurə də ki, həm gözəl müəllimədir, həm də Elnurə gözəl müğənnidir. Yəni, ona görə ikili peşə sahiblərini. İrəliyən dəqiqələrdə də Roza xanım zərgərli gələcək. İnşallah, Roza xanım da ikili peşə sahibidir. Bəli, həm aparıcımızdır, həm gözəl müəllimimizdir. Əlbəttə, maşallah, bugün yalnız istedadlardır burada. Və mən istəyərdim ki, elə sualımın cavabını da alım qonaqlarımızdan. Sərgül müəllimini sizdən başlayaq. Buyurun, yəni ixtisas seçmək alın yazısı deyilən bir şey var. Biz onu yazmırıq, yaşayırıq, yazırıq. İxtisası seçib, onu əgər iç dünya ilə bağlı həyata keçirirsənsə, o da xoşbəxtlikdir. Yəni, cəmiyyətə xeyrin dəyirsə, cəmiyyətlə əlaqəli, hansı sahədən biz onlar üçün əhəmiyyətli isə, onu seçmək məncə daha yaxşıdır. Məsəl üçün, alim müəllim icazə vermir onu çox tərifləməyə. Məsəl üçün, bizim ilk tanışlıqda alim müəllim 27 kitab müəllifi, yəni bu yaşında. Və görün, hansı ixtisaslar yoxdur alim müəllimdə. Yəni, hansı tərəfdən baxırsan, həm qəzet gözəl bədii tərtibatçısı, həm cəmiyyətin bütün nəbzin tuta bilər. Mən məsəl üçün müəllimimdən qorxmuram, amma alim müəllimdən çəkilirəm. Niyə? Rejissor kimi, məsəl üçün, xoşbaxt ol. Onun quruluşuna, hətta bir artıq rejissor, mən ayrı studiyalarda da olmuşam, tərifləmək olmasın, hamısını Allah razı olsun. Amma bunun qədər tələbkar, bunun qədər işinə ciddi yanaşan və onun da cəmiyyətə xeyri dəyir də o ciddiliyin. Ola bilsin ki, min dəfə üzrəsəm, indi mən ananız yaşdayam, mən nənəniz yaşdayam, çox danışmağı sevirəm. Niyə? O ixtisasıma uyğun olub, filolog olmuşam, sonra idarəçilikdə 4 cəmiyyətdə təhsil şöbə müdürü kimi işləmişəm və hamı ilə dilta, 8 icrabatçı, 7 nazirlə işləmişəm. Bu elə-belə şeydir, qızım. Amma insanlarla dil tapmaq, xoşbaxt ol. Yəni, insanın bir üzü olmalıdır. Müəllim bizim regionda, yəni o regionda böyüyüb, doğulub. Onların gözəl qohum əqrabası və indi də maşallah vəzifələrdə işləyənlər var. Həmə görməmişəm bir dəfə alim kimisə tərifləsin. Yəni, xalq gözü
tərəzidir, hər şeyi xalq görür. Əlbəttə. Ona görə də seçimi biz eləmirik, yolu tanrı verir, amma biz onu yaşayırıq. Sərgün müəllimə, buyurun. Mən istəyərdim ki, Alim, çox özür istəyirəm. Sərgün müəllimənin fikirlərindən sonra istəyərdim ki, gözəl bir musiqi dinləyək. Nuriyyədən dinləyək, ardınca Sərgün xanımın şeirləri və suallara cavab. Emin Hüseynov, rejissorumuzdan xahiş edək, növbəti mahnını. Mikrofonumuzu zəhmət olmasa. Buyurun. Musiqi Darif Səlimovun bəstəsi olaraq gəlir. Dinləyək. Son dəfə deyirəm. Gözlerim.
edirik. Və hörmətli tamaşaçılarımız, hal-hazırda sponsorlarımızın zamanıdır. Mən istəyirəm ki, elə baş sponsorumuz olan Sərvi Mebel Parkından sizə məlumat verim. Dəyərli tamaşaçılarımız, Sərvi Mebel Parkında siz hər zövqə uyğun mebelləri əldə edə bilərsiniz. Yataq, qonaq, yumşaq dəstləri. Məsələn, Sərvi Mebel Parkına gedərək öz zövqünüzə uyğun olan mebeli seçə bilərsiniz. İnanın ki, seçiminizdə yanılmayacaqsınız. Çünki həm çox zövqlüdür, həm də keyfiyyətli mebellər məsələn Sərvi Mebel Parkındadır. Və gözəl kampaniyalar keçirilir. Hər ayın son 3 günündə bütün mebellər sizə fabrik qiymətinə hədiyyə, yəni satılacaq. Elə hədiyyə sayılır, çünki öz qiymətini alacaqsınız. Və cihiz alan cütlüklərimizə isə gözəl bir televizor hədiyyə olunacaq Sərvi Mebel Parkı tərəfindən. Odur ki, əziz tamaşaçılarımız, siz də tələsin, seçiminizi məsələ Sərvi Mebel Parkından edin. Kredit şərtləri isə çox asandır. Heç yerə getmirsiniz, arayışsız, zaminsiz, ilkin ödənişsiz, faizsiz kreditlər məsələ Sərvi Mebel Parkındadır. Elə yerindəcə mağaza daxili kreditlər həll olunacaq. Ünvanı istəyirəm xatırladım. Ünvan Sumqayıt şəhəri 6-cı mikrayon, Bankul Bakunun yaxınlığında yerləşir gözəl məkan. Əlaqə nömrələri 050-055. 662-80-10, 070-662-80-10 və 018-656-23-03-dür. Təşəkkürümüzü bildiririk Sərvi Mebel Parkına və mən istəyirəm növbəti sponsorumuz olan Meis Məişət Mebel Evindən sizə bəhs edim. Hörmətli tamaşaçılarımız, Meisdə də çox gözəl kampaniyalar keçirilir. İnanın ki, həqiqətən də demək olar ki, havayda da gedirsiniz, cihiz alırsınız, yataq, qonaq, dəstinizi, yumşaq dəstini, divan kreslonuzu alırsınız və Samsung Patarion sizə hədiyə olunacaq. Meis tərəfindən və nəzərinizə çatdırım ki, alış-veriş edən müştərilərə 50-100 manatlıq dəyərində kupon hədiyə olunur, hansı ki 24 saat ərzində siz o kuponla yararlana bilərsiniz. Daha nə istəyirsiniz? Bütün kampaniyalar, bütün gözəl şərtlər məsələ Meisdədir, yəni bizim sponsorlarımızdadır. Təbii ki, bu sabahın tamaşaçıları üçündür. Və Meis Məişət Mebel dükanında siz də həm də Məişət abadanlıqlarını ala bilərsiniz. Dost soran, nar paltar yuyanlar, soyudu televizorlar hər biri Meisdə var. Təbii ki, bununla bəraber yataq, qonaq, yumşaq dəstlərini də əldə edə bilərsiniz klasik və avantqard üslubda. Meisdə də kredit şərtləri çox asandır. Heç yerə getmirsiniz. Zaminsiz, arayışsız, ilkin ödənişsiz, faizsiz kreditlər məhz elə Meisdədir dəyərli tamaşaçılarımız. Ünvan Sumqayıt şəhəri 9-cu mikrayon Üzeyir Hacıbəyov küçəsi Səma Şadlıq evinin yanı. Əlaqə nömrələri 018-657-40-40, 055-684-34-04-dür. Təşəkkürlərimizi bildiririk hər iki sponsorumuza. Hal-hazırda reklamlarımızı izləyəcəyik. Reklamlardan dərhal sonra isə gözəl xanımımız Məsumə xanımın ifası ilə davam edəcəyik bu sabaha. Yeni ailə quranlar və evinin interiorini dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə, rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizi sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına işitdir. Sumqayıtda yenicə fəaliyyətə başlayan Meis Məişət və Mebel mağazası sizə arzuladığınız mebel və məişət avadanlıqlarını çox münasib qiymətə təklif edir. Evinizə lazım olan bütün məişət avadanlıqları da Meis Məişət və Mebel mağazasındadır. Siz burada qonaq, yataq dəstləri, yumşaq mebelləri istər nər, istərsə də kredit yolu ilə əldə edə bilərsiniz. Yolunuzu Meisdən salın. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyov küçəsi. Səmaşarlıq evinin yanı.
sən mənim döyünən ürəyimsən. Alim mən bir daha elədin elə deyim. Alim. Əlbəttə ki, alim üçün səsləndi. Bütün burada sevənlər üçün səsləndi. Əlbəttə ki, sevən bir-birinə nə deyir? Deyir, sevgi mələyimsən. Başqa şey nə deyə bilər ki? Can deyirlər də sevişəndə, savaşanda ancaq o lazım deyil. O lazım deyil. Alim, bir daha səni təbrik edirəm. Çox üzr istəyirəm. Yəni mən başqa. Hə, başqa bir verilişə gedirəm. Bütün qonaqlarımıza hamısına deyirəm ki, verilişə baxmağı unutmayın. Kanalınızı dəyişdirməyin. Bizim doğma kanalımız Dünya TV. Təbii ki. Bilirsən, səni mən dünyalara qədər çox istəyirəm. Sən mənim əziz dostumsan. Onu qeyd edim ki, Məsumə Əliyeva illər öncə mənim Ali Baş Komandanlığımıza həsr olunmuş bir mahnı var idi. Azərbaycan bir də Heydər. O layihəni möhtəşəm şəkildə idarə eləyib və Məsumə xanım yeganə müğənnidir ki, həmin mahnının təqdimatı Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin daxili qoşunlarının ən sayılı hərbi hissəsində yüksək səviyyədə keçir. Mən səni öpürəm, var ol, səndən yox da olmayacaq. Təşəkkür edirik gəldiyiniz üçün, təbrikiniz üçün və davam edirik. Ali, mən bir hər şeyə çıxmaq istəyirəm. Mənim təbrik deməzdim. Dünən gözəl bir filmin təqdimatı oldu, qala gecəsi oldu. Mən klonam. Mən buradan bütün yaradıcı heyəti təbrik etmək istəyirəm. Doğrudan da çox uğurlu bir film idi, çox gözəl bir film idi. Sadəcə olaraq sonda o təqdimatdan sonra görüş keçilir. Təbii ki, orada ola bilmədim. Ona görə təbrikimi efir vasitəsilə etmək istəyirəm. Doğrudan da çox möhtəşəm olub. Təbii ki, rejissoru Samir Qulamov və yaradıcı heyət, orada əziyyəti olan insanlar. Baş prodüseri mən Vüqar Təhməzovu təbrik etmək istəyirəm. İcraçı prodüseri Rafael Bağıroğlunu təbrik etmək istəyirəm. Bütün orada çalışan və ən əsası baş rollarda Şəhrər Abilov, hər kəs onu çox gözəl tanıyır, gözəl xanımlarımız. Doğrudan da möhtəşəm bir film idi. Mütləq hörmətli tamaşaçılarımız, siz də gedib kinoteatrlarımızdan izlə bilərsiniz. Və biz də çalışacağıq ki, növbəti verilişlərimizdə məhz o komandanı dəvət edək bu sabah və o filmdə nələr olub səhnə arxası hər birini sizlərlə bərabər bölüşsünlər. Bir daha xeyirli, uğurlu olsun. Və, Leyla. Mən istərdim ki, bizim Rəcəbin çarxı gəlsin və çarxdan sonra bir həzin lirik bir musiqinin fədası altında mən 24 yaşında, mən operatordan çox xahiş edirəm, 24 yaşında dünyasını dəyişən, Azərbaycan təhsilinə böyük töhfələr verən, bax bu həzrətin həyat və yaradıcılığınla bağlı bir kitab üzərində işləyirəm və ona həsr olunmuş bir şeir var. Onu mən Sargül müəllimədən xahiş edəcəm. Çox kövrək notlarla yazılmış bir şeirdir. Təşəkkür edəcəm. Öz təşəkkürüm olacaq. Sargül müəllimədən sifariş eləmişik. Olacaq, İndi amma hal-hazırda sujetimizi izləyəcəyik. Sujetimiz izləyə Rəcəb qardaşımızın sujetidir. Emil Hüseynovdan, dəyərli rejissorumuzdan xahiş edəyək. Ekran qarşısına yaxın əyləşin, hörmətli tamaşaçılarımız.
sujetimizi izledi hürmetli tamaşaçılarımız. Mən istərdim ki elə əlaqa nömrələrini də Rəcəb söyləsin. Əgər kimsə əlaqa saxlamaq istəsə, şəxsən Rəcəblə əlaqa saxlaya bilər. Bu Rəcəb. Amma xanımlar zəng eləməsin, yəni işlə bağlı. Əlaqə nömrələri 051 637 95 60 və 070 273 63 əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bizi izləyən tamaşaçılarımız üçün, əgər kim desə ki, bu sabaha baxmışam Leyla İlqarın təqdimatında, 10% skitkadır. Mən də deyirəm ki, 30%. 10% indirimdir, amma alimin adını versəniz 30% indirim olacaq. Onda mənim adımı versələ gələr 50% olsun. Olar, niyə də yox? Onda gələr Rəcəb qazan. İnşallah yaxınlaşadım. Yəni bizim Əfrahimdir, Orxandır, bütün bizim o dəyərli dünya çempionlarının saç düzümləri bizim Orxana məxsusdur və mən xahiş edəcəm Rəcəbə məxsusdur. Deməli, Rəcəb gözəlləşdir onları, yaraşıqlı edir. Və mən xahiş edəcəm, mənim dəyərli rejissorum Emil Hüseynovu göndərəcəm. Onu belə müasir bir saç düzümünü... Yox, alim, bəs bizim operatorlarımız var, axı, onların necə onu da? Yox, bunlar elədi ki, bizim operatorlarımız elədi ki, üzlərində biraz... Hə, bax, gəldi. Həyat eşqi gəldi, Nərman. Hər birini göndərəcəm ki, qismin barber şopa və gözəl bir amma saç düzümünə. Amma pulsuz. Pulsuz, təbii ki. Rəcəb, etsindən söz ver, xayiş edirəm. Eşidək də, dilindən eşidək. Özədirsin. Demirə, görsən. Bir ürək açıq oldu, nə hə də. Onun yerinə mən deyirəm, prodüsörü mənə. Fargül müəllimədən o mənə xəbər şeiri dinləyək, Leyla. Çünki ilərləyən dəqiqələrdir, biraz kövrək notlardan çıxacağıq. Buyursun Sargün mənim o şeyini desin. Onda gözəl bir musiqi səslənsin zəhmət olmasa. Yəni həsrət üçün yazılıb. Yəni mənim 27 kitab olacaq, 28-ci kitab. Dünyasını 24 yaşına dəyişən bir gəncin həyatınla bağlı. Düz də o mənim haradasa mənəvi qardaşımdır deyə. Bugün mən öz sevişli günümdə çalışdım ki, onu da xatırlayım. Təbii ki, Sarıgül xanımın təqdimatında. Buyursun. Dinləyək. Nakam həzrətim. Doğmaları sənsiz qoydun, ay həzrət, niyə? Sən ki, böyük bir istəyin nubarı idin. İllərlə yolunu gözləyən bir ananın, sənli, xoşbəxt günlərinin ilk barı idin. Sənin faciənə həzrət göylər ağlayır. Yoxluğun gör neçə könülləri dağlayır. Sənə alınmış otaqlar qara bağlayır. Səni gözləyirdi o doğma məkan. İndi necə getsin ora bəs ata anam. Səndən sonra gör neçə qız qan ağlar. Sənsizlikdən gizlicə qara bağlar. Bax, kədərdən şamsız qalıb otaqlar. Həzrətsiz qalan yataq da qan ağlar. Bu faciən doğmaları yandırar. Tanıyanların üzünə kədər qondurar. Qohum qonşu söz tapmayır təsəlli üçün. Odur ki, bəziləri özün də dandırır. Bax, indi kədərdən yanır qohum qardaşın. Qalıb qəm içində dostun, sirdaşın. İndi qalıb intizarda mindiyim maşın. Səni gözləyərək hər an işıq yandırır. Həzrətimin arzuları yarımçıq qaldı. Xaricdə təhsil xəyalı vaxtsız saraldı. Çiçək açan könül bağın şaxda qar aldı. Bu yarımçıq arzuların yandırar bizi. Yarımçıq ömür yolların alovlandırar bizi. Dərman da tapılmaz sənin dərdinə. Ay həzrət, sağalmaz yaranı sarıdaq kimə? Yalvaraq təbibə, hansı həkimə? Ey cavan həzrətim, bizi tərk etdin. Yandırdın ananı, qəfildən getdin. Səni böyüdən ananı ağlar qoymusan. Müqəddəs adımla indi çağlar qoymusan. Bəs niyə yuvanı bağlı qoymusan? Anan indi necə getsin oraya? Səbir diləmək üçün keçək duaya. Həzrətim, ruhun bədəndən çıxanda, bir qızın xəyalı gözü yaşlı baxanda, yoxluğun da doğmaları yaxanda, kaş ki quş tək uçub gələ biləydin, o ağlar ananı görə biləydin, sarıgül yağmurun göz yaşını siləydin, gələydin həzrətim, kaş ki gələydin, gələydin, gələydin,
kaş ki gələydim. Təqdim edirəm, təşəkkürümü bildirirəm. Sağ olun. Var olun deyirəm, mən tamaşaçılara bir şey anons eləmişdim ki, mənim dünyalar qədər sevdiyim bir sənətkar var. Mənim bəlkə də həyatda mənim ən qiymətli varlığım, mənim ən qiymətli sərvətim həmin insandır. Gözəl bir sənətkardır. Xalqımızın sevilən sənətkarıdır. Milli mənəvi dəyərlərimizi təbliğ edən sənətkardır. Sibir Çiçəyi biografik romanın müəllifidir. Bakı vaxtı ilə verilişinin aparıcısıdır. Gözəl vətənpərvər anadır. Roza xanım bilmir mənim ona bugün. Elə bir sürprizim var ki, o anı gözləmir və Roza xanım o anı bilmir. Alim sevir sürprizləri. Və mən dünyalar qədər sevdiyim, varlığım qədər sevdiyim, dünyasını dəyişən anam qədər, başım qədər Allah sevdiyim sənətkar dostum, Dünya TV-nin əzizi Roza Zərgərli. Elə sürprizimizi elan edeyim, təqdim edeyim sonra mahnı, yoxsa mahnıdan sonra? Əslində sürpriz sənin dünyaya gəlməyindir. Bu sənət camiyəsinə, sənin dünyaya gəlməyin, çox söz var deyiləsi sənə, həqiqətən. Sənətə, sənətkarlara, sən mənə sənətkar deyilsən, mən hələm sənətkar deyiləm, mən uşağım. Yox, amma sənin o ürəyinin böyüklüyündəndir. Səni çox sevirəm, yaxşı ki varımsan. Səni dünyaya gətirən anaya ən gözəl, ən layiqlı sözə deyilməli ki, çünki sən bu sənət camiyasını qoruyub saxlayan insanlardansan. Səni çox sevirəm. Gözəl ifa gəlsin. Uşaqlar hazır yıllar deyəsə elə. Siz gələndə Roza xanım, bu da mandraj olur, bu təbii hallardır. Mahnımız hazırdır mı Roza xanımın? Gözəl bir musiqi səslənsin. Thank you.
Hanım çok güzel ifade ve bu ifadan sonra sürprizimiz. Ben qeyd eləmişdim bir güzel sürprizimiz var. Roza xanım onu bilmir. Tamaşaçılar bilir ki ben obyektiv fikirlərimi söyləyən insanam. Xeyirxahlıq cəhdi milli mükafatı ilin televiziya aparıcısı 2017. Dünya Azərbaycanlıları, paytaxt, əyalət tamaşaçıları, oxucular, ziyalılar, tələbə gənclər arasında aparılan sorğuları rəhbər tutaraq Azərbaycan telemekanında milli mənəvi dəyərlərimizin, milli musiqimizin, karifey sənətkarlarımızın, onların sənət irsinin, əsl musiqinin təbliğində bənzərsiz xidmətlərinə görə Bakı vaxtı ilə verilişinin müəllif və aparıcısı, vətənpərvər, peşəkar, müğənni Roza Zərgərli ilin televiziya aparıcısı 2017 nominasiyası üzrə Xeyirxahlıq Carçısı milli mükafatı ilə təltif olunur. Alqışlar zəhmət olmasa. Əgər bir sənətkar ki, milli musiqimizi, milli mənəvi dəyərlərimizi, əsas sənətkarlarımızı təbliğ eləyirsə, təbii ki, bu ziyalı sorğusu, dünya azərbaycanlılar, tələbə gənclər, əgər sizə bunu layiq görülürsə, siz dünyanın xoşbəxtisiniz.
Zeynep xanım demiş ki, dünyanın xoşbəxti mənəm dünyada. Amma ilk kəsdə görürəm ki, kimsə öz doğum gündə, öz xoş gündə hədiyələr paylamaqla məşğuldur. Təşəkkür edirəm. O da yalnız alimə məxsusdur. Təbrik edirik sizi də. Və buyurun, əyləşin. Və hörmətli tamaşaçılarımız, gözəl ifadan, gözəl rəqsdən sonra, sürprizimizdən sonra sponsorlarımızın zamanıdır. Bu sabah verilişini Sərvi Mebel Parkının baş sponsorluğuyla izləyirsiniz. Və xüsusilə mən istərdim ki, hal-hazırda bizi izləyirlər Məhərrəm bəyə salamlarımızı çatdıraq. Bütün orada çalışan işçi heyəti salamlayırıq. Bilirəm ki, hər zaman saat 9-dan 11-ədək bu sabahı izləyirlər, bizimlə bərabər olurlar. Və hörmətli tamaşaçılarımız, yataq, qonaq, yumuşaq dəstləri, divan kreslo, olar, künc divanları əldə etmək istəyirsinizsə, təbii ki, yolamalısınız Sərvi Mebel Parkına və seçiminizi etməlisiniz. Gözəl kampaniyalardan siz də yararlanın. Hər ayın son 3 günündə bütün mebellər fabrik qiymətinə sizə satılacaq. Siz də gedib təbii ki, seçiminizi edə bilərsiniz. Öz zövqünüzə uyğun, keyfiyyətli və zövqlü mebelləri əldə edə bilərsiniz. Və yeni ailə quran cütlüklərə isə gözəl televizor hədiyyə olunacaq. Odur ki, tələsin, siz də bu kampaniyalardan yararlanın. Dəyərli tamaşaçılarımız, əgər nağd alışa imkanınız yoxdursa, bunu da dərd etməyin. Yalnız şəxsiyyət vəsiqəsi ilə yaxınlaşırsınız Sərvi Mebel Parkına. İstədiyiniz mebeli seçirsiniz. Çatdırılma, quraşdırılma pulsuzdur. Zaminsiz, arayışsız, faizsiz, heç bir banka getmədən, yəni mağaza daxili kreditlər həll olunacaq və istədiyiniz mebeli seçib çıxıb gedəcəksiniz evinizə. Gedib görəcəksiniz ki, Sərvi Mebel Parkının işçi heyəti evinizi gözəl mebellərlə döşüyüb. Hörmətli tamaşaçılarımız, siz də tələsin, yolunuzu məsələ Sərvi Mebel Parkından salın və bu gözəl məkan harada yerləşir? Sumqayıt şəhəri 6-cı mikrorayon Banko Bakunun yanında. Əlaqə nömrələri 050-055-662-8010, 070-662-8010 və 018-656-2303-dür. Təşəkkürlərimizi çatdırırıq buradan Sərvi Mebel Parkına və mən istəyirəm ki, növbəti sponsorumuz olan Meis Məişət Mebel Dükanından sizə məlumat verim. Təbii ki, Meis Məişət Mebel dükanında da bir-birindən fərqli kampaniyalar keçirilir. Burada da yeni ailə quran cütlüklərə Samsung Paltaryon hədiyyə olunacaq və bütün alış-veriş edən müştərilərə 50-100 manatlıq dəyərində kupon hədiyyə olunur. Hansı ki, o kupondan 24 saat ərzində siz istifadə edə bilərsiniz. Və təbii ki, burada həm də məişət avadanlıqları var. Soyuducular, tosoranlar, paltaryonlar, televizorları da məsələn Meisdən əldə edə bilərsiniz. Təbii ki, mebellərinizi də alırsınız, məişət avadanlıqlarını da meistən alırsınız və ilkin ödəniş istəsəz edəcəksiniz, istəməsəz etməyəcəksiniz. Yalnız şəxsiyyət vəsiqəsi ilə arayışsız, zaminsiz, ilkin ödənişsiz kreditlər məsələ meistədir. Ünvanı nəzərinizə çatdırım. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyev küçəsi Səma Şadlıq evinin yanı. Əlaqə nömrələri 018-657-40-40 055-684-34-04-dür. Hər iki sponsorumuza təşəkkür Təşəkkürümüzü bildiririk və sponsorların reklamını izləyirik. Reklamlardan dərhal sonra isə bərabərliyimiz davam edəcək. Yeni ailə quranlar və evinin interiorini dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avangard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumuşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizi sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına üz tutun. Sumqayıtı yenicə fəaliyyətə başlayan Meis Məişət və Mebel mağazası sizə arzuladığınız mebel və məişət avadanlıqlarını çox münasib qiymətə təklif edir. Evinizə lazım olan bütün məişət avadanlıqları da Meis Məişət və Mebel mağazasındadır. Siz burada qonaq, yataq dəstləri, yumuşaq mebelləri istər nəqd, istərsə də kredit yolu ilə əldə edə bilərsiniz. Yolunuzu Meisdən salın. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyev küçəsi. Səma Şadlıq evinin yanı. Gülümsemek,
və sağlam həyat istəyir. Gülümsəmə AGES-dən başlayır. Gülümsəməniz üçün biz buradayıq. AGES, ağız sağlığınızı mələk kimi qoruyuruq. Hər zaman gülümsəmək sizin də haqqınızdır. AGES, bir ömür gülümsəmənizi əldə edəcəyiniz ünvan. Xanımlar və cənablar, sizə faydalı olan xafitolu təqdim edirik. Uzun illərin sınağından çıxmış Fransa istehsalı olan xafitol həzm prosesinə, böyrəklərdə yaranan müxtəlif xəstəliklərə bir növməli köməkçidir. Xafitol çox gözəl öd qovucudur. Xafitol qaraciyəri bütün zədəmələrdən qoruyur, o cümlədən alkoqol zərərlərindən qoruyur. Həmçinin hamilə xanımlarında köməyinə xafitol gələr. Hörmətli valideynlər, övladlarınızın da sağlığına birbaşa xafitol yardımçıdır. Xafitolu çox münasib qiymətlərlə 30 tablet cəmi 1 manat 45 qəpiyə bütün apteklərdən əldə edə bilərsiniz. Xafitol sizi sağlamlığa yetişdirər, üzünüzü güldürər. Sağlam həyat xafitolla başlayır. Kristal Optionondan yeni il endirimi. Sumqayıt Bulvarın yaxınlığında 6-cı mikrorayon layihəsində yaşayışa hazır 3 otaqlı mənzil 63 min manata. Mənzillər tam təmirli təhvil verilir. Son tarix 30 yanvar. Ətraflı 018-64-2-02-00. Kristal Option, xəyallarınızı inşa edirik. Son 8 mənzildən birinə sahib olmaq istəyirsinizsə, tələsin. Əziz tamaşaçılar, gənc qızlar, gənc oğlanlar, xanımlar və bəylər, son illərin ən təsirli məhsulunu sizə təqdim etməkdən qürur hissi keçirirəm. Təbiətdə yetişən təbii bitkilərdən hazırlanmış və hər kəsin istifadə etməsini istədiyimiz Bioxir Factor 100 qulluq kremi artıq ölkəmizdə də satış üçün təqdim edildi. Üzündə problemləri olan, ləkələri olan, qırışları olan, göz altında şişkinlikləri olan, dəri sallanmaları olan hər kəs dərhal əlaqə saxlamalı, dərhal almalı və ilk istifadədən etibarən dəyişikliyi hiss etməlidir. Bu əlverişli və faydalı krem 59 deyil, 49 deyil, 39 deyil, sadəcə 29 manat. Həm üzümü, həm əllərimi ipək kimi yumuşaldır. Dərhal aşağıdakı nömrə ilə əlaqə saxlayın. Tamaşaçılarımız reklamları izlədi, bərabərimiz davam edir və mənim bir təbrikim var, istəyirəm təbrikimi oxuyum. Sonra isə çox təəssüf hissi ilə bildirirəm ki, verilişimiz sona çatır, sizlərlə sağolaşacaq, heç istəməsəm də, amma nə edək. Və bugün təbrikimiz var, Aysun Balanın doğum günüdür, onu anası Sevda xanım təbrik edir, bütün qohumları bu təbrikə qoşulur, biz də öz adımızdan, bütün bu sabahın kollektiv adından təbrikə qoşuluruq, elə operatorumuz Valid bəy də təbrikə qoşulur, təbrik edirik, gözünüz aydın olsun. Və hörmətli qonaqlarımız, heç istəməsəm də, amma artıq sağolaşmalıyıq, bax necə gəlir. Gəldi, necə keçdi? Təbii ki, fərqinə belə varmadıq. Və bu gözəl gündə, təbii ki, sənə həsr olundu. Sevgi itirafı oldu. Bugün səni sevən insanlar buradadır. Mən dərin təşəkkürümü bildirəm. Dünya Müstəqil Teleradio Yayım şirkətinin prezidenti başda olmaqla, Dünya Televiziyasının baş direktoru Aybəniz Xamhançıyevaya sonsuz təşəkkürümü bildirirəm. Artıq 5 ildir mənim ad günlərim, xoş günlərim həmişə Dünya Televiziyasında qeyd olunub, buna görə bir daha rəhbərliyə təşəkkürümü bildirirəm. Gələn qonaqlarıma minnətdaram. Sevdiyim, ruhuma yaxın qonaqlar Sarıgül xanım Yağmur, bizim yaşayan əfsanəmiz Roza Zərgərli, nömrə 1 stilist Rəcəb, nömrə 1 idmançımız Orxan Muradlı və gənc istedadlı müğənni Gözəl xanım, mənim əziz dostum Elnurə xanım Mehdiyeva. Hər birinə təşəkkürümü bildirirəm, hər birinə öz sonsuz təşəkkürümü bildirirəm. Əziyyətimizi çəkən operatorlara, rejissorlara minnətdaram və təbii ki, əziyyətini çəkib gələn mənim can dostum, mənim əzizim, gözəl müğənnimiz, gözəl sənətkarımız Roza xanım. O ürəyin, o vüqarın, o böhlün qarşısında baş əyirəm. Var olun. Buyurun. Belə yayıma gec girdiyimdən dolayı. Əslində belə gözəl bir sözlər var. Biz bir-birimizin qədrini biz yaşayarkən bilək. Biz ömür boyu yaşayacağıq, amma cismən, ruhən bunlar ayrılacaq. Mən doğrudan da çox şadım ki, mənim həyat yoluma
Hələm yaradıcılıq yoluma demirəm. Həyat yoluma sən kimi bir insan çıxıb. Bu sözlər sadəcə dostluq naminə, nəyəsə naminə deyilmi? Sən əsil sənətə, sənətkara dəyər verən insansın. Bizim verilişdə sən qonaq olanda məhz sənin gözəl sözlərindən sonra bizim gözəl görkəmli xanəndəmiz taliyi yaradıcılıq yolunu tamaşaçılar daha dərindən bildi. Xeyransı xanım Məmmədovanın yolunu və onun davamçıları bildilər ki, onlar bugünə kimi kimin çörəyini yiyirlər. Yəni, yaxşı mənada. Ona görə etiraf eləyirlər, artıq eləyirlər. Yəni, sənin düz sözün, düz gələmin, düz sözün, düz gələmin hər zaman insanlara haqqın və düzgün sənətin cığırına çəkir. Səni bir daha təbrik edirəm. 5 il olmayacaq, inşallah 15 ildə burada qeyd elə hələ. İnşallah. Allahın köməli, sənin sevdiyin mahnı ilə yekunlaşdırım. Yekunlaşdıracaq, amma sonda təşəkkürlərim var Roza xanım. Siz olmadı, evəldik. Təşəkkürlərimi sizə borçlayım. Çox sağ olun ki, dəyərli vaxtınızı ayırıb gəldiniz. Əslində, alimi sevənlər çoxdur. Təbii ki, bugün ən doğma olan insanları dəvət etdik. Hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirəm. Çox sağ olun. Və sonunda təşəkkürlərim bizim sponsorlarımızdır. Baş sponsorumuz Sərbi Mebil Parkına təşəkkürümü bildirəm və Meis Məişət Mebil Evinə dərin təşəkkürümü bildirəm. Hörmətli bizim tamaşaçılarımız, siz də gedib seçiminizi məsələ bu ünvanlardan edə bilərsiniz. Geyinmə görə isə hər zaman olduğu kimi Lady Şar mağazasına dərin təşəkkürümü bildirəm. Çox sağ olsunlar. Hər zaman gözəl xanımlar əziyyətimi çəkirlər, minnətdarlığımı bildirirəm və ən böyük təşəkkür dəyərli tamaşaçılarımız sizlərə düşür. Çox sağ olun ki, dəyərli vaxtınızı ayırıb 2 saat ərzində bizimlə bərabər oldunuz. Verilişimizdən dərhal sonra həmkarım Elnarə Eminovanın təqdimatında faydası var verilişini izləyəcəksiniz. Sabah isə bu sabahda mənim həmkarım Kamran sizlərlə bərabər olacaq. Bu sabahı izləməyi unutmayın və sonda gözəl bir musiqi ilə Roza xanımın ifası ilə sizlərlə sağlaşacaq Allah amanında. Buyurun Roza xanım. Kısmetimi silip de